etiraf eləyək ki, xalq olaraq bizim də məsuliyyətimiz var. Yadınızda var da, bizə indi o dözümlü xalq, belə deyək, ayamasını, adını Heydər Əliyev verir. Nəyə görə? Özü də yəqin ki, o şoka düşmüşdü ki, Azərbaycan xalqı necə dözür bu vəziyyətə. İndi o yaşlı, orta yaşlı nəsil bilir yəqin. 94-cü ildə Azərbaycanda inflyasiya 1000%-lərlə ölçülürdü. Yəni 8, 15, 20-dən getmir söhbət, 1000%-lərlə ölçülürdü. Amma torpaqlarımızda demək olar hər aya bir rayon itirirdik. Amma bu vəziyyətə Azərbaycan xalqı dözürdü. Heç pul da yox idi, hələ neft kontraktları işləmirdi. Olan qalan dövlətdən nə qalmışsa, o da çox qısa müddətdə korrupsiya predmeti olmuşdu. Amma Azərbaycan xalqı dözürdü. Görünür, Heydər Əliyev təəccübləndi özü də ki, bu dözmədir. Bizim adımızı qoydu dözümlü xalq. Bax, o dözümlü xalq həqiqətən də dözürük də biz. Çox dözümlüyük. Mən indi dəhşətə gəlirəm. Yer gəlmişəm, İlham Əliyev gedib BMT tribunasından da elan elədi ki, güya Azərbaycanda 5% yoxsul var. Bu qədər olmaz da. Axı bu rəqəmlər rəsmən Dövlət Statistika Komitəsinin rəqəmləri alt-üst edir bunların hamısını. Mən sizə bir neçə rəqəm verim. Siz özünüz baxın. Deməli, bir müddət bundan qabaq elan eləmişdim. Rəsmən Mərkəzi Statistika Komitəsi elan edib ki, ötən il deməli, Azərbaycanda 13% əhalinin, 5 yox, 13% əhalinin maaşları, qazancları həmin o demək, minimum tələbatdan aşağı olur. Həmin o minimum tələbatdan aşağı maaşı gəliri olan 13% rəsmi qanunvericiliyə görə yoxsul hesab olunur. Yəni, bunu mübahisə eləndirmək mümkün deyil. Əlavə olaraq 26%-in də demək, qazancları 340 manata qədər olub. Əslində, bu da de facto yoxsuldur. Amma burada yenə mübahisə eləyə bilərlər. Ona görə də saxlayıram. O 13%-də mübahisə yeri yoxdur. Deməli, birincisi bu 5% buna görə yalandır. 2. Azərbaycanda 5,3 milyon məşğul əhali, demək, əmək qabiliyyətli əhali var. Onun 1,7 milyonunun daimi işi var. Yerdə qalan insanları bilirsiniz nə yazırlar? Güya 250 mini bunun işsizliyi, bunu etiraf edirlər güya. Yerdə qalan hardasa 3,2, 3,3 milyon insanı özünü məşğul əhali yazırlar. Dünyanın heç arasında belə bir şey yoxdur. Əhalinin 3/2-si özünü məşğul edirmiş. Nə deməkdir bu özünü məşğul edən? Bax, onun 1,6 milyon nəfəri, həmin bu çoxunuzun var yəqin ki, nə zamansa, hansı məqsədlənsə vön açmışsınız da, fərdi əmək fəaliyyəti ilə məşğul olmağa. Yenə də rəsmi dövlət qurumu təsdiq edir. 1,660,000 nəfər həmin o fərdi əmək fəaliyyəti kimi, sahibkar kimi qeydiyyatdan keçmiş, vönü olan insanların düz yarısı 830,000 nəfəri onlar vergi vermirlər. Onların aktiv heç bir fəaliyyəti yoxdur. Yəni, vaxtında nə zamansa açıblar o vönü, amma vergi ödəyicisi deyirlər. Bax, yarısı. Deməli, bu 830,000 adamı necə məşğul saymaq olar, hə? Bunların rəsmən dövlət etiraf edir ki, bunların hal-hazırda heç bir iqtisadi aktivliyi yoxdur. 830,000 nəfər, elə indi danışa hesablasaq sizinlə, 16% demək, əmək qüvvəsinin 16%-ni təşkil edir. Yaxşı, bu da yoxsuldur yoxsa yox? Bax, rəsmi dövlət qurumunun vergi departamentinin təsdiq elədiyi ki, bunların heç bir iqtisadi aktivliyi yoxdur. Həmin o 830,000 nəfərdə əlavə olundu, 13%-ə olundu. Sonra nə var burada? 1,5 milyon insanı yazıblar ki, bunlar kənd təsərrüfatında ailələri ilə özləri məşğullər. Yəni, hərəsinin, nə bilim, yüngülvari birinin 2 hektar, birinin 70 sot, 30 sot torpaq sahəsi var. Və bütün bu əhalini 1,5 milyon demək, əmək qabiliyyətli insanı bu şəkildə bunlar artıq nə yoxsul sayırlar, nə işsiz sayırlar. İndi mən sizdən soruşuram, əziz həmvətənlər. Bu, kənd təsərrüfatı ilə məşğul olan əhalinin, 1,5 milyon əhalinin nə qədər hissəsinin 10-20%-nin artığının, belə deyək ki, normal qazanc imkanı var. Mənim müşahidəmə görə, bütövlükdə kənd təsərrüfatı ilə məşğul olan əhalinin olsa 10%-nin normal o torpaqdan gəlir götürmə imkanı var. Lap qəsdən götürək bunu 20%. 20% götürsək, bu 1,5 milyon əhalidən elədi 300,000 nəfər. Yerdə qalan 1,2 milyon hazır yoxsuldur yoxsa yox? Mən düz demirəmsə yazın.
1,2 milyon da buradan gəldi, yoxsul. Bu da haradasa deməli 24-25% yoxsul deməkdir. Bunların hamısını və hökumətin etiraf elədiyi 5% işsizi də gəlin, deməli 50-60% səviyyəsində rəsmən yoxsul gəlib çıxacaq. Amma biraz əvvəl biz danışmışdıq. Bəs güya o yoxsulluq qrafasına düşməyən adamlar var. Keçən ilin nəticəsinə görə 270 manatdan biraz artıq maaş alıblar. 270-dən 340 manata qədər maaş alanlar 26% bütün işləyənlərin. Sonra demək 340 manatdan 600 manata qədər maaş alanlar, onlar da hardasa 39% işləyənlərin. Bunları da hesablayanda, əziz həmvətənlər, mən rəqəmlərlə sizi çox yormayayım. Sizə axırda yekun bir rəqəm deyəcəm mən sizə. Bütün 1,7 milyon daimi işləyən əhalinin ancaq 26%-nin, təqribən dördündən birinin uzaqbaşı 450 min adamın 600 manatdan yuxarı maaş alır. Yəni bütün ölkədə yalnız təqribən 430-450 min arası daimi və 600 manatdan yuxarı maaş alan insan var. O sahibkarlıq subyektlər ki var ki, onlar da böyünlə işləyirlər. Onların içindən də tutaq ki, məsələn 200 min, 300 min saysaq ora, bütün ölkədə 700-800 min nəfərdən artıq deyil, nisbətən babat maaş alan insanlar. Əhali yoxsulluq içindədir. Bəs buna görə kreditlər artır, buna görə borc dəftərlərinə yazılanların sayı artır, buna görə 10 minlərlə gənc universitetləri buraxır və bu qədər yoxsul şəraitdə insanları cərmələrlə, qiymət artımlarla yükləyəsən, əlbəttə ki, bu yaxşı yerə gedib çıxmır. Ən dəhşətlisi bilirsiniz nədir? Ən dəhşətlisi Azərbaycan hökuməti, İlham Əliyev başda olmaqla, praktik olaraq bu vəziyyətin, bu problemin köklü həlli üçün heç nə eləmir. Baxın, elədikləri ancaq nədir? Yenə baxın, görün nəyin qiymətini artırmaq olar, nəyin rüsumunu artırmaq olar, nəyin vergisini artırmaq olar. Hansı məsələ üzrə yeni cərimə icad eləmək olar? Yenə xalqdan tapıb çıxarmaq. Oradan təhsil haqqını artırın, buradan internet haqqını artırın, hər şey qiymətləri artırın, kəsin insanların imkanlarını, ancaq iqtisadi azadlıq verin, söhbəti yoxdur. Rəqabət imkanı yaradın, söhbəti yoxdur. Mülkiyyətin toxunulmazlığına təminat verin, söhbəti yoxdur. Ölkədə yeni iş yerləri gerçəkdən açılsın, söhbəti yoxdur. Tam əksinə, hətta dövlətin iş yerlərindən də 23 min nəfərin bir ildən işdən çıxartdılar. Demək olar ki, bütün dövlət idarələrində işdən çıxarma kampaniyası elan ediblər, ixtisarlar gedir hər yerdə. O cümlədən elə özəldə də. Bu yaxınlarda sosial şəbəkələrdə gördünüz ki, sokardan nə qədər adam işdən çıxarılır. Və eləcə də bütün başqa şirkətlərdən ucdan tutma ixtisarlar gedir. Beləliklə, Azərbaycan hakimiyyəti, Azərbaycan xalqının artıq hüquqlarından vaz keçdiyinə inanır. Azərbaycan xalqının həddindən artıq dözümlü olduğuna inanır. Azərbaycan xalqının artıq, belə deyək, o mübarizə aparmaq vərdişindən imtina elədiyinə inanır. Burada hökumətə bir dənə də argumenti nə ilə veririk biz hamımız xalq olaraq? Demək, bu qədər ağır şərtlər altında yaşayan insanlara oradan deməli dövlətin xüsusi xidmət orqanları bir tez satırlar ki, bəs məsələn bu qədər qiymətlər artırılır, bu qədər insanlara zülm edilir, bəs müxalifət hanı? Əziz həmvətənlər, görürsünüz, üzərindən keçmirəm. Həmin bu tezlərin hamısını ortaya atan dövlətin öz xüsusi xidmət orqanlarıdır. Çünki onlar bu yolla sizin üst tutacağınız ünvanı dəyişdirirlər. Müxalifət bilirsiniz kimdir? Sizin narazı insanların təmsilçisi. Bizim kənarda heç bir ordumuz filanımız yoxdur. Xüsusi olaraq müxalifətçi işləyən adamlar da yoxdur. Bilin. Deməli, biz sizin sözünüzü deyirik azadlığımız bahasına. Hər gün həbs olunmaq təhlükəsi ilə, hər gün hətta öldürülmək təhlükəsi ilə sizin sözünüzü deyirik. Bu həqiqətləri sizə deyirik. İndi o sözün arxasında durmaq sizin işiniz olmalıdır. Siz, o vaxt Allah rəhmət eləsin, Əbülfəz Elçi bəy bir dəfə çox sıxışdırmışlar, müsahibələrin birində demişdi ki, neyniyək, indi biz Fransadan xalq gətirək. Deməli, siz hansı işin dalında durmasaz, o işə arxa durmasaz, siz Azərbaycan müxalifətinin çağırışlarına hamılıqla qoşulmasaz, bizim başqa gücümüz yoxdur. Bəli, bugün bu qədər repressiyalardan sonra da bizim fəal olaraq 5-10 min nəfər qorxmayan, həbsi gözə alan insanlarımız var. Onlar da bilirsiniz nə?
məhrumiyyətlərə düçar olurlar. Əksəriyyət işdən çıxarılıb, hər tərəfli mənəvi, fiziki təzyiqlərə məruz qalıb. Amma onlar sizin mənafeyiniz naminə, ölkədə dəyişim naminə onlar təslim olmurlar. Onlar vaz keçmirlər, onlar haqqın yanındadırlar. Amma etiraf edəyim, 10 milyonluq bir ölkəni bu qədər sərt, amansız bir rejimdən 5-10 min nəfər adam necə xilas edə bilər? Siz görmüşsünüz axı, həmin o minlərlə müxalifətçinin iştirakı ilə biz dəfələrlə cəhdlər göstərmişik. Hər belə cəhdimiz qeyri-bərabər qüvvələr nisbətində əlavə həbslərə gətirib çıxardıb, dəyişikliyə gətirib çıxarda bilməyib. Niyə görə? Azıq, sizdən kömək istəyirik. Və əgər sizin içinizdə yenə də hansısa bir tərəddüd qalırsa ki, bugün öndə olan müxalifəti mən bəyənmirəm, mümkündür. Bu da hərçənd ki, mən bilirəm bu tezis də hardan gəlir. Amma olsun, canınız sağ olsun. Bugün öndə olan, sözünü deyən, sizdən ötürü kəfəni boynunda gəzən insanları bəyənməyin. İçinizdən çıxsın, yenilərdən tapın. Baxın, hər tərəfdə Azərbaycanda nə qədər gənc insanlar var, sözünü deyən insanlar var. Belə orta nəsildən olan, tanıdığınız insanlar var. Yığışın, təşkilatlanın və etirazları təşkil etməyin məsuliyyətini öz üzərinizə götürün. Millət olaraq, mən sizdən soruşuram indi. Nepaldakı dəyişiklikləri hansı müxalifət partiyası elədi? Ondan əvvəl Bangladeşdə hansı müxalifət partiyası elədi? İndi bugün küçələrdən bir ildir çəkilməyən Serbiyada, Gürcüstanda həmin o aksiyaları hansı müxalifət partiyası təşkil edir? Özümüzü məsuliyyətdən yayındırmaq üçün demirəm mən bunu. Biz onsuz da mübarizəyə hər zaman önündə olacağıq. Biz faktiki özümüzü bu yola qurban demişik. Amma axı bizim tək qurban olmağımızla sizin işiniz düzəlmir. Bax, ona görə mən sizinlə açıq danışıram. Təşkilatlanmaq lazımdır. Təşkilat yaratmaq lazımdır. Olanı dəstəkləmək lazımdır. Əgər olanı hər hansı bir səbəbdən bəyənmirsinizsə, yenilərini yaratmaq lazımdır. Amma belə ki, dözümlü olmaqla biz davam eləsək, o zaman mən deyim, bilirsiniz, biz hara gedib çıxacağıq. Bu işin axırı sosial partlayışa gedib çıxacaq. Çox təəssüf ki, bu işlər orada doğru gedir. Bu yaxınlarda mənimlə söhbət edən bir dostum mənə açıq dedi. Dedi ki, Əli bəy, mənim gözümün qabağında sən ömrünü həsr eləmişsən ki, Azərbaycan xalqı təşkilatlansın, ölkədə avtoritarizmlə demokratiyaya keçid dinc yolla olsun. Təşkilatlanmış yolla xalqın iştirakçılığı ilə dinc mübarizə ilə olsun. Amma dedi, heyfim gəlir sənin əziyyətinə, alınmayacaq. Azərbaycan xalqı dözəcək, günün birində partlayacaq. Sosial partlayışla bu ölkə dəyişəcək. Mən bunu heç istəmirəm. Amma mən də görürəm ki, deyəsən ancaq bu yol qalır. Nə Azərbaycan hakimiyyəti o məsuliyyəti üzərində hiss edir ki, ölkəni sosial partlayış yolundan saxlasın, imkan yaratsın, bu millətə haqq, hüquq versin, heç olmasa kiçik addımlarla versin, addım versin, amma hansısa islahatlara geçsin, nə onlarda bu dövlətçilik şuuru yoxdur, baxmayın bütün gün dövlətçilikdən danışmaqlarına, nə də ki, çox təəssüf ki, biz addım təşkilatlanma yolunu seçə bilmirik, o bizə çətin gəlir. Dözəcəyik, ola bilsin ki, bəlkə də bu bizim milli xarakterimizə çevrilir artıq və günün birində partlayacağıq. O zaman dəyişiklik ola bilər. Amma mən sizi əmin edirəm ki, o heç də yaxşı dəyişiklik variantı deyil. Ondan sonra da deməli o vəziyyəti sabitləşdirmək var, o dövrdə baş verən haqsızlıqlar var, zorakılıqlar var qarşılıqlı şəkildə. Onu gördəli səmvətənlər, bilin. Deməli bu vəziyyətdən bu gedişlə iki çıxış yolu var. Biri gedərək yazıqlaşıb sonsuza qədər dözmək və yoxsulluğu, kasıblığı, hüquqsuzluğu alın yazısı kimi qəbul edib faktiki 21-ci əsrin qullarına çevrilmək yoludur. İkincisi, günün birində partlamaq yoludur. Amma mən sizə israrla, yorulmadan üçüncü yolu təklif edirəm. Təşkilatlanın və etiraz edin. Əvvəl yüngülündən başlayın. Nədən çəkinmirsinizsə ondan başlayın. Keçən dəfələrin birində demişdim. Uşaq pulu tələb eləyin, pensiya yaşının aşağı salınmağını tələb eləyin, iş yerləri tələb eləyin, ixtisarlara qarşı çıxın, ali məktəblərdəki həmin o dövlət məktəblərindəki pullu təhsilə qarşı çıxışlar eləyin, elementar hüquqlar tələb eləyin. Yəni mən bu saat demirəm ki, siz elə başlayan kimi azad seçki tələb eləyin, siyasi məhbuslara azadlıq tələb eləyin, yox ondan barışıram. Onu eləməyə xeyli adam çəkinir. Amma övladlarınıza uşaq pulu tələb eləyin. Özünüzə pensiya tələb edin. Əlil ailə üzvünüzə müavinət tələb edin. Veterana verilən o 80 manatın təhqir olduğunu deməyə qorxmayın.
Bax, bundan başlayır ölkədə dəyişiklik. Bunları eləmək lazımdır. Bunları da biz eləməyəndən sonra açığı Azərbaycan hakimiyyətini əlbəttə hər şeyə görə biz qınamalıyıq. Bir nömrəli səbəbkar olardı. Amma özümüzün də məsuliyyətimiz haqqında düşünməliyik. Həddindən artıq dözümlü olmağımız, başqalarına ümid olmağımız bugünkü faciələrimizə yol açan faktorlar sırasındadır.